Həmişə dünya ədəbiyyatında uzaq şərq mövzularından danışarkən bir neçə müəllif yada düşür və o müəlliflərdən biri də e, böyük Yapon e, yazıçısı Haruki Murakami idi ki, artıq 30 ilə yaxındı ki, dünya ədəbiyyatında sanki bir növ Yaponiyanı təmsil edir. Hərçənd ki, daha həmişə böyük yazıçılar dünya ədəbiyyatında Yaponiyanı təmsil edən kimi çıxış ediblər isə Akutaqa Voronovskiyinə misal göstərə bilərik, Kunzebrooy və müasir dövrdə də belə Haruki Murakami-nin e, belə deyim də adaşı olan Ryu Murakami. Amma nədənsə dünya oxucusu, belə demək olarsa, sırf Yaponiyanı izləməyə çalışan yox, onu öyrənməyə çalışan yox, sadə sıravi dünya oxucusu üçün Haruki Murakami-nin əsərlərinin yeri həmişə fərqli olub. Haruki Murakami-nin əsərində maraqlı şey ondan ibarətdir ki, bunun qəhrəmanları Hamısı kiçik adamlardı. Heç bir dahi şəxsiyyətlər değillər, böyük sənətçilər değillər. Bunlar həyatda hətta uğursuzluğa məruz qalan, heç nəyə nail olmayan və belə deyim də cılız insanlardı. Amma maraqlı şey nədir ibarəti? Onlar öz cılızlıqlarında xoşbəxtdilər. Yəni Qərb ədəbiyyatındakı kimi cilgızlıqlarına qarşı mübarizə aparıb öz o tsıbağa qınını sındırıb oradan çıxmağa çalışan kimi sındırıb böyməyə çalışmırlar. Onlar öz cilgızlıqlarında xoşbəxtdilər və sanki onların o xırda hiss və duyğuları bir romantik çalarla Murakami-nin əsərlərində təsvir olunur və bu əsər bunun bir povestidir. Sərhəddən cənuba, günəşdən qərbə. Bu əsər də Uzun illər əvvəl dost olan və bir-birini sevən iki gəncin uzun illər sonra yenidən görüşməsi üzərində qurulur. Və əsərdə heç bir qeyri-adi şey baş vermir, heç bir belə bir deyim, fövqəladə dramatik hadisələr yoxdur. İnsanların hər ikisi, baş qəhrəman istər qadın istər kişi, ruhən kiçik insanlardı. Amma onlar öz kiçiklikliklərində o qədər rahatdılar, o qədər sərbəstlər. O qədər səmimidlər ki, və bu məncə Yapon fəlsəfəsini daha dərindən hissələməkdən irəli gəlir. Çünki onların düşüncə tərzində insan tanrı münasibətləri, insanın tanrılaşma münasibətləri yox, insanın təbiətin bir hissəsi olaraq öz zərrəliyini hissələməyindədir. Ağac öz ağaclığını bilir, kol öz kolluğunu bilir və hər biri təbiətdə tutduğu öz yerinə görə xoşbəxtdir ki, və Murakami-nin əsərləri də bizə həmin müvazinəti tutmağa sanki bir növ yol göstərir. Azərbaycan ədəbiyyatında müasir gənclərin arasında gənc yazarlardan, şairələrdən danışarkən ilk yada düşənlərdən biri də Günel Şamilqızıdır. E, hardasa son illər ərzində xeyli sayda maraqlı, eksperimental əsərləri, şeirləri ədəbiyyatda dərrc olunub, ədəbiyyat əsər, e, saytlarında, mətbuat orqanlarında dərrc olunub və həmişə də özünə məxsus yanaşma tərzi ilə seçilib. E, nə, nədir mənim şəxsən özümün xoşuma gələn Günel Şamilqızının Bağlayıcı kitabında toplanan şeirlərində həm ümumiyyətlə əvvəlki kitablarında toplanan şeirlərində Günel sanki böyük problemlər haqqında pıçılıtla danışmağı xoşlayan müəlliflərdəndir. Məhz bu baxımdan Günel Şamilqızının şeirlərində özünün o spesifik dadı, spesifik ruhu var ki, ən böyük ağrı-acı, istirab, belə insanın belə deyim, o təhtər şuuruna işləyən müəyyən ignələr belə onun əsərlərində sanki yumşaldılmış şəkildə təqdim olunur. Bu da onun bir növ qəlibə bir özünə məxsus şeirlərinin həyasından irəli gəlir ki, sanki qışqırmağa çalışdığı bir məqamda o bütün o qışqırığın enerjisini kiçik bir pıçıldıya qoymaqla o pıçıldını bir qışqırıq səviyyəsinə qaldıra bilir. Bakı haqqında bir şeiri var. Bütün şəhərlərin öz sərğisi var. Səni öz dilində danışıram mən. Sən özün bir qəmli mahnısan Bakı. Sənə hansını ot yaraştırım mən? Sarı taksilərin dəyişi bir rəngi bir axşam payıza aparmır bu yol. Qatarın dalınca baxan kəssləri uzaq keçmişindən qoparmır bu yol. Sənin küçələrin məni böyüdür, sənin küçələrin məni yaşatmır. Bütün döngələrin üzü sənədir. Heyf ki, döngələr yolu qısaltmır. Yəni bu misralardan, bu bədillərdən göründüyü kimi Günel Şamilqızının poeziyasının belə növ nəfəsi də sanki qəribə bir ilıqlıqla, istiliklə, niskili də, nostaljiyası da, ağrı-acısı da, hətta ilk baxışdan çıxılmaz kimi görünən hansısa problemlərin əks olunmağı da özünə məxsus yumşaq və ilıq şəkildə. Və mən həmişə bunu xüsusən qeyd edirəm, Günelinin şeirlərində biz ilıq bir qoxu gəlir həmişə. Və o da onun şeirlərini fərqləndirən və özünə məxsus şəkildə tanıtdıran cəhətlərdən biridir.